Bugün Azərbaycan tarixi günlər yaşayır. Bizim ordumuz, Azərbaycan xalqı öz torpaqları uğrunda mübarizə aparır. Buna bu vətən savaşıdır, müharibə də deməzdim, vətən savaşıdır. Öz torpaqlarımızın uğrunda mübarizə aparırıq. Və o torpaqlar ki, 27 ildir ki, düşmən tapdağı altındadır. O torpaqlarda 27 ildir ki, gül əvəzinə gül də bitir. O torpaqlar 27 ildir ki, su əvəzinə qanla suvarılır. Artıq 27 il bitdi. Mən hesab edirəm ki, bu işğala son qoyuldu. Bu işğala sonu bizim şərəfli, şanlı ordumuz və Ali Başkomandanlığımız qoydu bu sonu. Və biz baxırıq, sağa sola baxanda fikirləşirik ki, dünya niyə buna susur? Bu ermənilərin azğınlığına. Paşinyan bugün ancaq özünü fikirləşir, öz mənafeyini, öz hakimiyyətini düşünür, o xalqını düşünmür. Ermənistan artıq bizim şanlı, şərəfli ordumuzun, iqid əskərlərimizin qarşısında artıq tab gətirə bilmədi, artıq gücü çatmadı. Bizim ordumuz çox güclüdür. Ermənilər hər zaman öz yalanları ilə, öz böhtanları ilə gündəmə gəliblər. Mən deyərdim ki, son günlər bu hadisələr, son günlər bu Gəncə hadisələri, hansı ki bu düşmən mövqeyindən çox-çox uzaqlarda, döyüş meydanından çox-çox uzaqlarda olan bir ərazilərimizi, Gəncəmizi, başqa şəhərlərimizi top atəşinə tutdular. Özü də gecə yatmış şəkildə dinc əhalimizi top atəşinə tutdular, raket atəşinə tutdular. Yaxşı, gəlin baxaq, dünya bunu görmürmü? Digər ölkələr bunu görmürmü? Niyə buna biganə yanaşırlar? Baxaq görək, o körpə uşaqlarımızın nə idi günahı? O körpə uşaqlarımızın arzuları yarımçıq qaldı. Onlar daha tez böyüdülər. Bugün bütün xalqımız, hər birisi yaşından, statusundan, vəzifəsindən asılı olmayaraq hər birisi səfərbər olub. Bizim Ali Başkomandanımızın, əskərlərimizin yanındadır. Hər kəs bunu görür. Hər birimiz hər gün xəbərlərdə bizim Ali Başkomandanımızın çıxışını gözlər və çıxışın sonunda fikirləşirik ki, bu dəqiqə bizim Ali Başkomandanımız yeni bir xəbər deyəcək, hansısa bir torpağımızın, hansısa bir kəndimizin, şəhərimizin alındığı xəbərini, bu zəfəri bizə, bu qələbə sevincini bizə yaşadacaq. Və biz yenə deyirəm, o körpələrin günahı nə idi ki, onlar atasız, anasız qaldı. Dünən Bərdəni atəşə tutdular və orada körpə uşağın yerlənçəkdə yerlənən zaman onu vurublar, onun ayaqqabları yerə düşüb. Buna nə ad vermək olar? Bugün bizim şəhərlərimiz şanlı tarix yazdılar. İnşallah tezliklə qələbə xəbəri bütün Azərbaycanı sevindirəcək. Bu, bizim şanlı ordumuzun, iqid əskərlərimizin və Ali Başkomandanımızın birlikdə gördüyü şücayətdir, iqidlikdir. Yaşasın Azərbaycan əskəri, yaşasın Ali Başkomandanımız, yaşasın Azərbaycan. Qarabağ Azərbaycandır.